Beynəlxalq Qızıl Xaç Komitəsi Qarabağ müharibəsində saxlanılan şəxslərə ötən il 94 başçəkmə həyatda keçirib. Bu erməni əsirli məhbuslara zəng etmək üçün 1760 telefon kartı verilib. Onlardan ailələrinə zənglər, eləcə də məktub və video istinadçılar çatdırılıb. Bundan başqa keçənlə təşkilatın vasitəçiliyi ilə Vətən müharibəsi zamanı döyüşlərin getdiyi ərazilərdə insan qalıqlarının axtarışı və götürülməsi üçün 346 əməliyyat aparılıb. 1-ci Qarabağ müharibəsində itkin düşən 316 nəfərin ailəsindən 793 bioloji istinad nümunəsi götürülüb. Bu barədə təşkilatın ötən ilki fəaliyyəti ilə bağlı keçirilən tədbirdə bildirilib. Beynəha Qızıl Xaç Komitəsi itkin düşmüş şəxslərin ailə üzvlərindən bioloji nümunələrin toplanması layihəsini həyata keçirir və bu layihə 2014-cü ildən bəri həyata keçirilir. Sentyabr ayında təqribən bu il bitmək üzrədir. Artıq 10.000-ə yaxın bioloji nümunə bu illər ərzində toplanılıb. Yəni hər bir itkin düşmüş şəxsin ən yaxın ailə üzvlərindən, valideynlərdən, bacı-qardaşdan, həyat yoldaşından, övladlarından toplanan bioloji nümunələrdir ki, gələcəkdə də həmin bioloji nümunələrdən DNT profili çıxarıla bilər ki, bu da ə, tapılan eksumasiyalar zamanı tapılan insan qalıqlarının identifikasiyasında kömək etmiş olacaq. O da qeyd edildi ki, birinci Qarabağ müharibəsi zamanı hər k tərəfdən saxlanılan şəxs yoxdur. Tərəflər bunu rəsmi şəkildə bəyan edib. Suriya və İraqın saxlama yerləri, düşərgələrində isə Azərbaycan vətəndaşları var. Həmin şəxslərə təşkilatın nümayəndələri tərəfindən baş çəkilir, saxlama şəraitləri ilə tanış olunur, ailələri ilə əlaqə saxlamağa imkan yaradılır. Rusiya-Ukrayna müharibəsi nəticəsində müvəqqəti saxlama yerlərində Azərbaycan vətəndaşının olub-olmaması barədə isə təşkilatda heç bir məlumat yoxdur.